Salam əziz dostlar, növbəti karobkamız Hyundai Access 5 2 motor benzin. Qapı yağı da filtr dəyişdirildi və səs 2. Çanağı ilif təmiz, bərbad vəziyyətdədir. Kanatın ucudur, brent eləyir. Mostun ucu tam bərbad vəziyyətdədir. Nə budur? Karobkanı yığırıq indi. Yolu təmizlədib dirhilları. Səliqə. Bu da ikinci karobkadır. Şimdi yığım hamısını göstərəcəm. Budur. Karobkanı qoyduq üstünə. Yığırıq. Bir dəyərli sənətkarımız, ustamız qoyub üstünə. Allah onu var etsin. Mən deyirəm elə. Və dostlar, maşın hazırdır. Zadni, neytral deyil. Nə bir qram vurma var, nə bir şey. Əla, çox səliqəli dəyişir. Nə titrəmə var, nə bir uğultu, nə bu qısa. Çox əla dəyişir. Allah çox-çox xeyir versin, xeyir işlərə sürsünlər. Və bu gün saat gör neçədir? Saat 10 fəaliyyətdəyik hələ. Yorğunuz be baba. Allah çox xeyir versin. Bugünkü işin yorğunçuluğu çox dəhşət olduğuna görə artıq gözlərim də görmür, inanın. Başım xarab olub. Başım gedib elə mən başım, bax elə vəziyyətdəyəm. İş çox, mən tək. Çatdırmaq olmur.